Salamu aleikum əziz kanal izləciləri. Bu gün Şərifzadə küçəsində olan, İnşaçılar metrosunun düz yanında yerləşən, qanuni 3 otaq, çox gözəl proyektə malik olan bir mənzilnə sizi tanış eləyəcəm. Mənzilimiz Şərifzadə küçəsində yerləşir, mərkəzi atestin düz yanındadır. Çox gözəl bir yerdədir, metronun düz yanındadır demək olar. Təmirdən sonra yaşayışı olmuyub, mərkəz hissədə yerləşir. Metroya maksimum 2-3 dəqiqəlik məsafədədir. Onu da sizə göstərəcəm eyvandan. Mənzilimiz ümumi sahəsi 120 kvadratmetrdir. Çox geniş bir mənzildir. 5-6 ildir təmir olunub, təmirdən sonra yaşayışı olmuyub. Çox gözəl bir mənzildir. Bir də qeyd eləyirəm. Dəyərindən ucuz satılır. Mənzilimizin sahibi xaricdə yaşayır. Hazırda Bakıya gəlib, təcili mənzili satıb yenidən xaricə qayıtmaq istəyir. Bura mənzilimizin giriş hissəsidir, gördünüz kimi. Hər bir şərait qurulub, burada dəhliz mebeli yığılıb. Damafon, e, kamera vəsərlə hər bir şərait var, gördünüz kimi, elektrik hissələri, elektrik aparaturaları vəsər hamısı yığılıb. Damafonda, kamerada hər bir şey var, istil sistemi, kombidir. Bura mənzilimizin giriş hissəsidir, gördünüz kimi, çox geniş zalı var. Mətbəxi studiya formasındadır. İndi onu da sizə təqdim eləyəcəm. Gözəl proyekt var həqiqətən. Bura zalıdır, gördünüzsüz kimi. Geniş bir zalı var, olduqca genişdir, günəş düşən bir mənzildir. Çox gözəl panoramik bir mənzərəsi də var. 3 dənə eyvanı var, 2 dənə sancəli qovşağı var. Gördünüzsüz kimi bura zal və mətbəx hissəsidir. Mətbəxi də görürsüz. Yəni gözəl, gözəl proyektə həqiqətən super bir layihəti var. Görürsüz ki, bura mətbəx hissəsidir. Mətbəx mebeli də zövqlə yığılıb. Bütün qaz olsun, aspirator olsun, vəsait hamısı qoyulub. Bura da soyuducudur, gördünüz ki, mebelin içərisinə yığılıb. Zövqlə işlənib, yəni mətbəx mebeli. Bir də qeyd edirəm, bura zaladır. Kondisioner, yan yəni, soyuducu vəsait hər şey var. Bura mənzilimizin birinci eyvanıdır, gördünüz ki. Bura bax bu inşaatçılar metrosudur. Eyni göstərdiyim yer inşaatçılar metrosudur. 2-3 dəqiqəlik məsafədədir. Mənzərlərdən də görürsüz panoramik bir mənzərəsi var. Əziz müştərilərimiz, zəhmət olmasa kanalımıza abunə olmağı, bizi izləməyi unutmayın. Satışa çıxmış mənzərlərdən xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı, bildişləri açmağı unutmayın, zəhmət olmasa. Keçən mənzilimizin digər otaqlarından sizi tanış edeyim. Gözəl mənzildir həqiqətən, layihə də superdir. 17 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. O missahəsi 120 kvadratmetrdir, qanunu 3 otaqdır. Giriş hissəsini görürsüz, yəni geniş, uzun təhlizi var. Burada sağda iki yataq otağı yerləşir. Pəncərəsini və sərə görürsüz. Buran da eyvana çıxışı var bu otağında. 3 dənə eyvanı var. Eyvana çıxışı eləyək. Eyvanı da görürsüz, təmirli, səliqəli. Buranın da mənzərəsi panoramikdir birbaşa şəhərə baxır. Önündə heç bir bina və sərə yoxdur. Günəş birbaşa mənzilimizə düşür. Yəni günəşli, fərağ, yel çəkən bir mənzildir. Bütün müsbət xüsusiyyətlər mənzildə var demək olar. Yəni kim ki mənzilə dair bizə suallar verir, hansı ki yel çəkəndir, günəş şüşəndir və s., hamısı var bu mənzildə. Sənədləri kupçada qaydasında da alıq-satqiya birbaşa, yəni tam hazırdır. Bura mənzilimizin 2 sanclı qovşağıdır. Gördüyünüz kimi tam təmiridir, bütün aksessuallar yığılıb. Hamam, tualet burada bir yerdədir, gördüyünüz kimi. 2 dənə sanclı qovşağı var. Bu birincisidir. Genişliyi olduqca genişdir, bütün aksessuallar da yığılıb, gördüyünüz kimi. Mənzilimizin ilkin qiymətini qeyd etmə istəyirəm. Mənzilimizin ilkin qiyməti 170.000 manatdır. Bir də qeyd edirəm, mənzilimizin ilkin qiyməti 170.000 manatdır. Metronun düz yanında Şərifsada küçəsindədir, mərkəz atestin düz atesin düz yanındadır. Mərkəz hissədə də həqiqətən yerinə söz ola bilməz. Bura gördüyünüz kimi ikinci sanitariya qovşağımızdır. Yəni bura tualet hissəsidir. Hərbişə şey buranı da görürsüz ya, yəni, kladovka vəsarı, yəni hər şey yığılıb, hər bir şərait var. Bura da kladovka kimi nəzərdə tutulub. Yəni nə istəsəcəyi qaba bilərsiz, şkaf vəsarı, hər bir şərait qurulub. Yəni geniş şkafda yığılıb içərisinə. Super proyekt var həqiqətən mənzilimizin. Bura da 3-cü yataq otağımızdır. Daha doğrusu 2-ci yataq otağımızdır, 3-cü otağımızdır. Super proyekt var, super otaqları var, gəl çəkən, günəş düşən otaqlar var. Buranı da mənzərəsinə sizə göstərəcəm. Buranı da mənzərəsi panoramikdir. Super mənzərəsi var, gördünüz kimi. 120 kvadratmetrdir. 17 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Qalının 3 otaqdır. İlkin qiyməti 170.000 manatdır. Qeyd etdiyim qiymətdən də endirim nəzərdə tutulub. Əziz izləyicilərimiz. Mənzil haqqında ciddi fikri olanlar zəhmət olmasa qeyd etdiyim nömrələrlə əlaqə saxlasınlar. Həqiqətən bu mənzil Alaun uduzmaz, çox gözəl bir mənzildir. Olduqca gözəldir, genişdir, yer seçəndir, fərağtdır, günəş düşəndir, genişdir, olduqca geniş bir mənzildir. Yəni izah eləməyə ehtiyacı yoxdur, hər şey göz önündədir. Təbirdən sonra da qətiyən yaşayışı olmayıb, mənzilə alan şəxs mənzilin ilk sahibi olacaq. İstilik sistemi kombudur, kombidir. kombidir üzəstirən istilik sistemi kombidir, tam avontdo kameradır və sair hər bir şəraiti var. Təmirdən sonra da yaşayış olub, bir də qeyd edirəm. Bu mənzil 120 kvadratmetrdə, sənədlər kupçada çıxarışdır. Qeyd edeyim ki, kupçada mənzilin sahəsi 101 kvadratmetr yazılıb, hansı ki, yəni divarlar, balkon vəsaire bunlar çıxlaraq, bunu hamı bilir. Bucbur 101 kvadratmetr yazılıb, amma belə müqavilə olaraq, müqavilədə 120 kvadratmetr yazılıb. Qalının 3 otaqdır. Səhərlərdə kupçadı, alqısatkə tam hazırdır. Belə əziz izləyicilərimiz, gördünüz kimi möhtəşəm bir mənzildir. Alan utuzmaz təzəlik satılır. 170 min üçün qiymətidir. Bu um, misasi 120 kvadratmetrdir. Qiymətindən də endirim nəzərdə tutulub. Mənzildə gördüyünüz hər bir şey təbii ki, üzərinə veriləcək. Super bir mənzildir, bir daha qeyd edirəm. İstəyən şəxslər qeyd etdim nömrələrinə əlaqə saxlasınlar. Əziz müştərilərimiz, kanalımıza abunə olmağı biz izləməyədiniz. Unutmayın, satışa çıxmış məhsullardan xəbərdar olmaq istəyirsinizsə, daima bizi izləyin. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.